Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xarici İşlər Nazirinin müavini Xələf Xələfov Şəhid Orxan Əskərovun nəşinin vətənə gec gətirilməsi ilə bağlı açıqlama verib. O, qeyd edib ki, cənazənin gec gətirilməsinin səbəbi sənədlərin rəsimləşdirmə prosedurudur. Düşünmək istəmirəm ki, qəsdən bu məsələlər uzadıldı, deyə nazir müavini əlavə edib. Allah rəhmət eləsin.